Park Yasamal layihəsi Yasamal rayonunda 3 saylı asan xidmət mərkəzi və Bayraq Parkına yaxın ərazidə inşa olunur. Əlverişli yerləşməsi, sərfəli kredit şərtləri, geniş infrastrukturu, keyfiyyətli təmiri və bir çox üstünlükləri ilə kompleksimizin yeni mənzillərinin satışını elan etmişik. Hal-hazırda layihədə 2-3-4 otaqlı və studiya mənzillərinin satışı davam edir. Xüsusilə 2 ədəd yataq otağı, 2 eyvan, 2 sanitar qovşaq, geniş mətbəx və qonaq otağına malik 88 kvadratmetrlik 3 otaqlı mənzilimiz optimal planlanması ilə sakinlər üçün rahatlıq və sərfəli qiymət imkanını bir yerdə təklif edir. Qeyd edim ki, təmir işlərində beynəlxalq standartlara uyğun Avropa brendlərindən istifadə olunan Park Yasamalda mənzillər tam təmirli və çıxarışlı şəkildə təhvil verilir. Mənzil planları və əlverişli kredit şərtlərimizlə daha yaxından tanış olmaq üçün siz satış ofisimizə gələ və məhdud sayda olan bu mənzillərə sahib ola bilərsiniz.